Koronavirus əleyhinə tədbirlər çərçivəsində Türkiyədə 1 may əmək və həmrəyliyi günü qeyd olunmasa da, bir qrup şəxs buna məhəl qoymayaraq Taksimdə yürüşə cəhd edib. Türkiyə mediasına istinadla xəbər verir ki, qabaqcadan tədbir görən polis pandemiyaya görə tam qapanma səbəbindən kütləvi toplaşmaya icazə verilməyəcəyi ilə bağlı xəbərdarlıq edib. Buna baxmayaraq, yürüşə davam edən və şuarlar səsləndirən qruplar polisə müqavimət göstərib. Polisin müdaxiləsindən sonra 244 yürüş iştirakçısı saxlanılıb. İstanbul Valiliyindən verilən açıqlamada Türkiyədə fəaliyyət göstərən Birləşmiş Dövlət İş Konfederasiyaları, Vətən Partiyası və bir sıra digər qurumlar tərəfindən Əmək və Həmrəylik Günü münasibəti ilə Taksim meydanında müəyyən edilmiş saatlar aralığında tədbir keçirilməsinə icazə verildiyi qeyd olunub.